Yeri gəlmişkən, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən 2018-ci ildə 2 milyon manat vəsait sosial sifarişlər üçün qeyri-hökumət təşkilatları ilə əməkdaşlığa yönəldilib. Bunun nəticəsində 68 layihə icra olunub. Sosial xidmətlər sayəsində qeyri-hökumət təşkilatları ilə əməkdaşlıq, nailiyyətlər və perspektivlər mövzusunda keçirilən konfransda bu barədə məlumat verilib. Dövlət başçısının müvafiq tapşırığı ilə bu məqsədlə əlavə 5 milyon manat da ayrılıb. Ümumilikdə 7 milyon manat vəsait hesabına 195 layihə maliyyələşdirilib. Onların arasında 10 ahıllar mərkəzinin açılması nəzərdə tutulur. Gün ərzi qayğı mərkəzlərinin və digər sosial obyektlərin sayının artırılması da planlaşdırılır. Yaxın günlərdə protez ortopedik bərpa mərkəzinin istehsalat sexi tam şəkildə Almaniya avadanlığı, Almaniya texnologiyası əsasında yenidən qurması yekunlaşır. Yəni, söhbət bu həftədən gedir. Biz bu həftə ərzində onun da açılışını, təqdimatını etməyi planlaşdırırıq. Eyni zamanda Gəncə pensiyacılar üçün xidmət pansionatı və digər reabilitasiya mərkəzlərimiz də bu il ərzində bizim bu kateqoriyadan olan həssas insanlarımızın istifadəsinə təqdim ediləcəkdir.